Oğuzda ər arvadını döyərək öldürüb. Hadisə rayonun Böyük Söyüdlü kəndində baş verib. Kənd sakini 63 yaşlı Vaqif Mustaqov ilə həyat yoldaşı 64 yaşlı Gülgəz Mustaqova arasında ailə münaqişəsi zəminində mübahisə düşüb. Mübahisə zamanı Vaqif Mustaqov həyat yoldaşını döyüb. Gülgəz Mustaqova aldığı müxtəlif dərəcəli xəsarətlərlə Oğuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq aldığı xəsarətlərdən xəstəxanada ölüb. Hadisəni törətməkdə şübhəli sayılan ər Vaqif Mustaqov saxlanılıb. Faktla bağlı Oğuz rayon prokurorluğunda araşdırma aparılır.